الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد كما قرداشتار وجاء الله الموفقاتينا بز بوغن كافرون سورسين تفسيرني أخجيك الله كافرون سورسنا بورور كي أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم قل يا أيها الكافرون De ey kafirler. La a'budu ma ta'budun. Mən sizin ibadet etdiklərinizə ibadet etmərəm. Ve la entum a'budun ma a'bud. Siz de benim ibadet ettiğime ibadet eden değilsiniz. Ve la en abidum ma abettum. Ben sizin ibadet ettiklerinize ibadet eden değilim. Ve la entum abiduna ma a'bud. Siz də mənim ibadət etdiyimə ibadət edən değilsiniz. Lekum dinukum waliyadin. Sizin dininiz sizə, mənim dinim də mənədir. Döylə qardaşlar. Şeyx Sad Rəhimullah bu ayənin təfsirində buyurur ki Burda Allah azəvəcəki gül deyilən. Yəni elan edərək kəfirlərə elan edərək bunu açıq bir şəkildə denən ki la a'budu ma mə ta'budun mən sizin ibadət etdiklərinizə ibadət etmərəm ibadət edən deyiləm yəni onların Allahdan başqa ibadət etdiklərindən həm zahirdə həm batinində özünün uzaq olduğunu iqrar elə bəyan elə wala entum a'biduna ma a'budu siz də mənim ibadət etdiyimə ibadət edən deyilsiniz Niyə görə? Çünki sizin ibadətinizdə ixlas yoxdur. Allah'a ixlas yoxdur. Yəni Allahı təkləşdirmək yoxdur ibadətlərinizdə. Sizin ibadətləriniz ancaq şirklə bağlıdır. Şirk qarışıb o sizin ibadətlərinizə. Ona görə də heç o ibadət də adlanmır. Əslində heç ibadət deyil o. Nədə ki, yəni ibadət edən deyilsiniz. Yəni ixlasla Allah'a ibadət edən deyilsiniz. Allahı təkleşdirərək, ibadəti yalnız Allah'a məxsus edərək ona ibadət edən deyilsiniz. Ayələrin ardıcıllığına fikir verdinizsə, təkrar-təkrar gəldi. 2-ci dəfə gəldi ki, mən sizin ibadət etdiklərinizə ibadət edən deyiləm, siz də mənim ibadət etdiyimə ibadət edən deyilsiniz. 2 dəfə təkrarlandı. 1-ci dəfə gəlməsi, yəni feilin olmaması. Yəni mən sizin ibadət etdiklərinizə ibadət edən deyiləm feyl olmayacaq. Yəni mən etmirəm. Siz də mənim ibadət etdikləmə ibadət edən deyilsiniz. Birincisi. İkincisi isə bir ikinci dəfə artıq təklanlanması isə onların ayrılmaz bir vəsfi olmasına dəlalət edir. Yəni siz heç vaxt mənim ibadət etməyimə ibadət edən deyilsiniz. Artıq bu sizin ayrılmaz bir vəsfinizdir. Mənim də vəsfim O da ki bizim də vəsfilimiz. O da ki biz də sizin ibadat etdiklərinizə ibadat edən deyilik. Ha 1-ci ilə 2-cinin fərqini Şeyx Sad Rəhimullah belə izah edir. 1-ci də sadəcə elan eləyir. Mən edən deyiləm, siz də edən deyilsiniz. 2-cidə isə artıq bu bizim vəsfilimizə çevrilib. Mən sizin ibadat etdiklərinizə qətiyyən ibadat edən deyiləm. Heç vaxt bunu etmərəm, etməyəcəm. Çünki bu artıq mənim mənə bağlı olan bir vəsfimə çevrilib siz də mənim ibadat etdiyimə ibadat etmədiyiniz. Bu da sizin artıq vəsfinizdir. Burdayı təkrarlanmadakı hikmət budur. Ona görə də bu iki tayfa arasında fərq ortaya çıxır və sonda buyurur ki, Allah azza vəcəlla lakum dinukum waliyadin. Sizin dininiz sizə, mənim də dinimə. Yəni artıq burada konkret nə oldu? Ayrılma baş verdi. 2 dəfə təkrarlanandan sonra artıq hər şey öz yerini tapdı. İki dəstə tamamilə bir-birindən ayrıldı. Yakin oldu artıq ki, nə onlar bunlardan ibadət etdiklərini ibadət eləndəyil, nə də bunlar onların. Və başqa ayədə Allah Azərbaycan İsra surəsinin 84-cü ayəsində buyurur ki: "Qul kullun ya'malu ala shakilatihi." Də hər kəs öz xasiyyətinə görə iş görər. Öz xasiyyətinə görə iş görər. Və həmçinin Yunus surəsi 41-ci ayədə Allah Hazaqə ilə buyurur ki: "Əntum bəriun mimma a'malu və ana bəriun um mimma ta'malun." Siz mənim etdiyim əməldən uzaqsınız, mən də sizin etdiyiniz əməllərdən uzaqam. Bax bu bu iki ayə Kafirun surəsinin sonunda olan "Sizin dininiz sizə, mənim dinim də mənə" ayəsinin yəni başqa ayələrdə olan izahıdır. Cəlahdan dilərəm ki bizlərə eşitib faydalananlardan etsin. Subhanakallahümme hamdik, əşhadu an la ilaha illa ent, astəğfiruka və ətubu ilayk.